Bakı şəhərində polis qəzada vəfat edib. Unikal xəbər verir ki, hadisə Yasamal rayonu Moskva prospektində qeydə alınıb. Sumqayıt şəhər polis dairəsinin əməkdaşı polis kapitanı Quliyev Vasif Quloğlu idarə etdi 90 PT 974 dövlət qeydiyyat nömrəli xidməti avtomobili idarə etməni itirərək səkiyə çırpılıb. Nəticədə avtomobili aşırıb. O hadisə yerində ölüb. Baş dövlət yol polis idarəsinin fakt təsdiqlənib. Bildirilib ki, 1988-ci il təvəllüdlü Quliyev Vasif Quloğlu xidmətdən kənar vaxt idarə etdiyi avtomobili maliyyə vurma nəticəsində aşırıb. Vasif Quliyev hadisə yerindəcə ölüb. Faktla bağlı araşdırma aparılır.